Qarabağ prosesini. Sanqıcında çürümə gedir. Əməliyyatı var. İsraildə əməliyyatı var. Yəni əməliyyat olunsa İsraildə bu adam ayağa durub yeriyə bilər. Mənə verilən Kəlbəyev Namiq Hüseynoğlu cənab prezidentimiz tərəfindən verilən medalların vəsiqələridir və mənim aylıq təqaüdçüyəm, 80 manatda təqaüd pulu alıram. Mən bundan sonra 30 il yaşayacağam, 20 il yaşayacağam bilmirəm. Mənim bu gün gəlsinlər, kəssinlər pensiyamı, təqaüdümü kəssinlər, 20 il hesablasınlar, 30 min eləyir, 40 min eləyir. Gətirib bu qardaşım, bax qazi qardaşımızdır. Nə əmim oğlu, nə dayım oğlu, vətəndaş kimi gəlmişəm. Qardaşım sayılır mənim. Döyüş yoldaşım sayılır. Gəlsin desin ki, 20 ilə 80 manatdan 30 min pul eləyir. Versin bu qardaşa, razıyam. Bank hesabını deyirəm, Kapital Bank. Adda Sahib Əhmədov. 41 69 73 88 41 69 73 85 62 75 96 74. Xahiş edirəm bu kartı vurun. Kimin gücü nəyə çatır atsın. Valla.